Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəyanət xəyanəti böyüyü kiçiyi olmur. Xəyanətin kiçiyi belə mənim üçün böyükdür. Başqasına xəyanət edən insana da qətiyyən inanmıram, qəbul etmirəm, güvənmirəm. Beyin hətta gözlə olan xəyanəti də qəbul etmirəm. Bir az Qafqaz Info-ya istinadən xəbər verir ki, bu sözləri əməkdar artist Xumar Qədimova günün sədası proqramında qonaq olarkən deyib. O qətiyyətlə xəyanəti bağışlamadığını bildirib. Tarzan serialının məşhur siması aktyor Jolara vəfat edib. Bir az axşam azı istinadən xəbər verir ki, 58 yaşlı aktyor qəza keçirib. Təyyarədə onunla yanaşı 66 yaşlı həyat yoldaşı Gwen Chamberlain-lara da yer alıb.